Gündə 12 saat, 14 saat. Yorulmursunuz bəs ki belə? Yox, bir gündən bir işləyir, ona görə yorulmur. 16 saat. 16 saat. Bəs yorulmursunuz bu qədər? Yəni buna görə pul verirlər sizə. Təbii ki verir. 11 saat, 12 saat va beləsinə. 8 saat. Gedib gəlməklə bir 12 saat çəkir də. 12 saat. Evə getməyə, maşını zafravka eləməyə, moyka belə 12 saat çəkir. Hər dəfə 15-16 saat. İstirahət üçün vaxtınız olur gün ərzində? Kan işlərdə 15-20 dəqiqə hər aparatda olur. Yalnız kart sistemində çalışan maşın şəhətlərində bu tələb gözlənilir. İş və istirahət vaxtının bölgüsü gözlənilir. Amma kart ödəniş sistemində çalışan, yəni plan sistemində çalışan xətlərdə isə təəssüf ki, bu tələb gözlənilir. Və bunun nəticəsində də sürücülər 8 saatdan artıq müddətdə işləməyə işləyirlər. Bunda mənfi fəsadları var. Bilirsiniz ki, yeni nəqliyyat vasitələrinin alınıb gətirilməsi üçün də iş gedir. Təbii ki, yeni nəqliyyat vasitələri alınıb gətirilərkən müsabiqə yolu ilə xətlərə buraxılacaq. Və o xətlərə buraxılacaq ki, hansı kənd xətlərdə sürücülərlə bağlı problem var, həmin xətlərdə avtobusun texniki vəziyyəti ilə bağlı problemlər var.